Bakının bir çox ərzaq mağazalarında və marketlərində zavod çörəyinin qiyməti 0,2 manat artıb və bu məhsulun qiymətində növbəti artım da gözlənildiyi deyilir. Satıcılar bahalaşmanı unun qiymətinin artması ilə izah edirlər. Əvvəl 50 kilogramlıq un kisəsi 25 manat idi. Son günlər bu məhsulun qiyməti 6-9 manat artıb. Hələlik istehsalçılar çörəyi köhnə qiymətlə alınmış unla bişirirlər. Buna görə də qiymətlər hələ çox qalxmayıb. Amma yeni un partiyası alındıqdan sonra qiyməti xeyli artırmaq lazım gələcək. Marketlərdə həmçinin siqaretin qiyməti də 0,1 manat artıb. Qeyd edək ki, ötən ilin sentyabrın 16-sında Nazirlər Kabinetinin ərzaqlıq buğdanın idxal qiymətinin artmasının ölkə daxilində satılan un və un məmulatlarının qiymətinə mənfi təsirinin azalması ilə bağlı əlavə tədbirlər barədə qanunda dəyişiklik etməsinə və un istehsalçılarına subsidiya verilməsinin davam etdirilməsi ilə bağlı qərar verməsinə baxmayaraq, unun qiyməti bahalaşıb.